Mənə yaxında zəng oldu ki, Gülənə xanım, sizin bir qızınız var, ona elçi düşmüşük. Aha. Hə, mən dedim, mənim qızım hələ kiçikdə axı, 14 yaşı var. Dedi, yox, sizin bir qızınız var. Adı Məlahətdir. Dedim, aa, Məlahət var, var, elə qızım var. Hə, bəs biz onun haqqında dədə babadan, qızı qonşudan, ətrafdan soruşardılar və ustadından, müəllimlərindən soruşardılar. İndi bizi də müəllimimizdən, ustadımızdan soruşurdular. Nəriman müəllimdən, Can müəllimdən, Kamil müəllimdən. İndi məndən də qızımı soruşan da başıma gəldi və çox sevinclə o insana dedim ki, necədir bu qızımızın tərbiyəsi, təlimi? Dedim, məni necə görürsünüz bugün ailəmlə, cəmiyyət arasında? Bax, mənim balalarım da mənə oxşayır. Ondan sonra bu qızımızın demək olar ki, bu günləri həsi də verilmək üzrədir. Ay, mən onlara güzel, çox təşəkkür eləyirəm. Və oğlumuzu da burada o gördüm. O yanınızda gələn bəy, necə ürəkdən mənə də salam verirlər. Ay, nə güzel. Suma qızım da nişanlanıbdı, tapdığı var, muğam müsabiqəsinin diplomandı. Xoşbəxt bir ailə qurmaq istəyən və səsi olan muğam xanəndələyi öyrənmək istəyən gənc qızlarımız Gülənə xanıma müraciət edə bilər. Estağfurullah. Yəni, mənim çox xoşbəxtlikdir ki. Hətta xoşbəxt ailələri olsun. Hə, xoşbəxt ailələri olsun. Biz bir həm dərs keçərkən onları oturuş, duruşu, mədəniyyət, oxumaq əvərkanları, qavalı necə, nəfəsi necə, bunlarla yanaşı təbii ki, onların tərbiyəsi kökdən gəlir. Utancaq çox saftılar, hələ ki. Həmişə olacaqlar.